Salam dostlar, galaktik səyahətimiz davam edir. Əgər bu cür videoların davamını görmək istəyirsinizsə, videonu bəyənməyi, dostlarınızla paylaşmağı və kanala abunə olmağı unutmayın. Mars, hündürlüyü 23 kilometre çatan vulkanik dağları ile, dərinliyi 10, eni ise 5 kilometrelik nəyin kanyonları ile, əsrarəngiz ve tekrar olunmaz güzellikleri ile bol planet. Bir zamanlar suyun bal olduğu ve ola bilsin, torpaq altında mikrob cəmiyyəti olan məkan, bütün bu əsrarəngiz güzellikleri görməkdən ötəri, minlərlə astronaut səbirsizliklə gözləyir. Lakin Mars'a gedən yol heç də asan deyil. Ve orada onların nelerin gözlediği məlum deyil. Ola bilər canlı, ya da çetin Mars şəraiti. Kırmızı planet roverleri artık çoxdan kabul edib ve indi sıra insanı qona getməkdədir. Spirit ve Opportunity, Mars'a gönderilen iki robot. Onların sayesinde insan Mars'a tam öz gözlerinden görülmüş kimi bakabilir. Onların kameraları insan boyu kadar hündürlüktedir. Sanki insan skafandırdan Mars sətini göz gəzdirir. Mars hiç de konakperver değil. Havanın yüklü ve soyuq olmasından su sadece atmosferde ve torpağın altında quru buz formasındadır. Mars səmasında eğer bulut görseniz, yağış ümidi etməyin. Mars'a son yağış milyon, bəlkə də milyard illər öncə ya yağıb ya yox. Bu cür quraqlığı təsəvvür etmək belə çətindir. Lakin Mars sətindəki dərin yarıqlar və qədim çay axarları göstərir ki, milyard illər öncə Mars sətində su maye halında olub. Həm də okean və dənizlər səviyyəsində. Yəni bir zamanlar Mars sətində canlı üçün əlverişli şərait olub. Mars səthində rəng palitrası olduqca kasıbdır. Səthdə əsas rəng qırmızımtıldır. Bu oksidləşmiş dəmir rəngidir. Səmada vərdiş olduğumuz mavi əvəzinə sarımtıl rəngdədir. Səthdən quraq torpaqdan qalxan toz günəş işığının rəngini sarıya çalır. Bu da belə rəng verir səmaya. Lakin gün batarkən işıq zəriflədiyindən gün batanda səma göy rəngə boyanır. Mars gecələrində səmada Marsın iki kiçik təbii peyki Phobos ve Deimos'u göreceksiniz. Phobos'un uzunluğu 27 kilometredir. Mars'a yerleşme planında Phobos kosmik gemiler için müvəqqəti stansiya olabilir. Ay programlarının bağlanmasından sonra onun zamandır ki insan doğma planetinden kenara çıkmayıp, lakin bu o demek değil ki Mars və yaxud digər kosmik məkanlar araşdırılmır. Sadəcə insan əvəzinə bu işi robotlaşdırılmış roverlər edir. Hələ ki doğrusu budur. Mars'a göndərilən 3 roverin ikisi qəza inişi ilə məhv olur. İnsan göndərmək haqqında düşünmək əlbəttə tezdir hələ. Rover göndərmək çox asandır. Lakin insan göndərmək üçün Mars'da yaradılacaq şəraitdən əlavə, il yarımlıq yolda havanı və suyu yenidən dəyişdirərək, İstifadə olunacaq səviyyə çatdıracaq texnologiyanın hazırlanması, kosmik gəmidə təbii qidanın saxlanılması, insanların fiziki və psixi sağlamlığının qeydinə qalınması kimi yüzlərlə məsələni həll etmək lazımdır. Bütün bu cür sistemlərlə təmin olunmuş planetlər arası gəmini yaratmaq və onu Mars istiqamətində yola salmağın özü belə böyük pullar və cürət tələb edən işdir. Amma biraz gələcəyə gedək və düşünək ki, insan bütün bu aşamaları keçib və Mars'a yaxınlaşıb. Atmosferi və kiçik cazibəsi Mars'ı eniş üçün çətin planet edir, hətta robotlar üçün də.
Mars atmosferinə iniş üçün daxil olan aparatın ilki sürəti səs sürətindən 20 dəfə çox olur. Atmosferə daxil olduqdan sonra tam iniş 6 dəqiqədən də az çəkir və sonda həmin o son zərbə nə olacağı bilinmir. Sadəcə Viking Mars səthinə roket mühərriklərlə sakit iniş edib. İnişdən sonra insana məlum olur ki, Mars heç də qonaqsevər deyil. Marsın havası 95% karbon dioksiddən ibarətdir. Yerdə bu cür şərait atmosferimizin kosmosla kəsişməsindədir. Atmosfer təzyiqi yerdən dəfələrlə azdır. Bu cür təzyiq yerdə olsaydı, insan bədənindəki su qaynamağa başlayar. Bir sözlə, Marsda sığınacaqdan çıxanda mütləq kostyumun bütün dəlmə deşiklərini bağlamalıdır insan. Bu cür kostyum belə hələ də hazırlanmayıb. Əslində o cür kostyumlar var, sadəcə hamısı böyük və hərəkət qısıldılığı yaradır. Marsda planlaşdırılan gündəlik aktiv işlər üçün yaramır. Kostyumdan əlavə, Marsda insanı gəzdirəcək avtomobillər, daha doğrusu roverlər də gərəkdir. NASA-nın yaratdığı bu elektrik rover gələcəkdə Marsa yerləşmə işlərində istifadə üçün nəzərdə tutulub. Hələ üzərində işlər tamamlanmayıb. Problemlər bitmir. Ciddi təhlükələrdən biri də Marsın zəif maqnit sahəsidir. Dolayısıyla günəş qasırğaları, günəş radiasiyası və kosmik şüalar skafandrdan belə keçərək insana problem yaradacaq. Günəş qasırğalarını 30 dəqiqəyə əvvəldən bilmək olur. Amma bir ciddi problem daha çıxır ortaya. Meteoritlər. Çünki onların gəlişini öncədən görmək çox çətindir. Edilən araşdırmalar göstərir ki, Mars səthində hər il 200-ə yaxın yeni krater əmələ gəlir. İşin daha da təhlükəli tərəfi odur ki, Marsın peykləri də yerlərində dinc oturana bənzəmirlər. Düşünülür ki, Marsın peyklərindən Phobos, planetdən olduqca yaxın məsafədə uçan və cazibəyə düşən asteroiddir. Phobos get-gedə Marsa yaxınlaşmaqdadır və çox güman bir neçə min ildən sonra o Mars səthində çırpılacaq. İnsan bu təhlükələrə qarşı tədbirlər görə bilsə və Marsda yaşamağa başlasa, bütün problemlərin ən ciddisi hər gün rastlaşacağı quru və soyuq Mars səthidir. Həmçinin, günəşin ultrabənövşə şüaları da buna əlavə edilir. Bu cür şüalanma istənilən qorunmaz canlını bir neçə dəqiqəyə yandırıb kül edər. Mars küləkləri, quru tozu hər zaman planetdə sağa-sola səpələməkdədir. Lakin 3 ildən bir müşahidə olunur ki, bütün planeti bürüyən nəhəng qum fırtınası baş verir. Fırtına zamanı planet bir neçə ay ərzində qum buludu altında qalır. İnsan ilk dəfə bu cür fırtınanı 1971-ci ildə gördü. Belə ki, Mariner 9 Marsa yaxınlaşdıqdan sonra bir neçə ay Mars səthinə baxa bilmədi, qalın toz buludlarına görə. Sonradan toz fırtınası yavaş-yavaş sakitləşdikcə ilk öncə 3 böyük nöqtə görülməyə başladı. Bu nöqtələr bir-birinə yaxın yerləşirdi. Toz buludu tam səngiyəndən sonra bəlli oldu ki, bunlar nəhəng vulkanik dağlardır. Marsa göndərilmiş kosmik aparatların köməyi ilə Mars səthini tam görüntüsü bəllidir. Mariner çökəkliyi. Ümumi uzunluğu 4000 km, dərinliyi isə 10 km olan nəhəng kanyonlar sistemi. Günəş sistemində ən böyük geoloji tapıntı. Yerdəki böyük kanyon Marsın Mariner çökəkliyində sadəcə kiçik bir hissədə qalar. Düşünülür ki, bu əsrarəngiz kanyon bir zamanlar nəhəng su hövzəsi olub, güclü su axıntıları. Belə nəhəng kanyonu yaradacaq suyun miqdarı təxmini 200 Amazon çayının suyuna bərabərdir. Bu da Marsda nə vaxtsa suyun olduqca bol olduğunu göstərir. Olimp dağı, bütün günəş sistemindəki dağların şahı, hündürlüyü 27 km olan Olimpin yanında Everest sadəcə kiçik təpəyə bənzəyir. Mars səthində torpaq altında milyard tonlarla quru buz halına gəlmiş
suyun olmasıyla bağlı farklar var. Olabilir Mars, milyar diller önce su ile bol, nehenk okyanlara sahip planet idi. Bu yerin ilk yaranma zamanlarına benzeyir. Daha sıx atmosferi, havada bol oksigeni, səthdə çayları, gölləri və okyanları və ola bilsin ki canlıları. Amma bu sadəcə fərziyyədir. Bir fərziyyə də belədir ki, Mars su ilə bol olan zamanları su ilin müxtəlif vaxtlarında maye halında olurdu. Qalan vaxtları soyuqdan buz halında qalırdı. Ola bilsin Mars səthi hər zaman yerdəki ən soyuq bölgələr kimi olub. Amma belə soyuq və buz mikroblara mani deyil. Buzun tapılması ora gediləcək insanların su ehtiyatı üçün önəmli yerdədir. Roverlərin araşdırmalarına görə bu buzlardan bəzi tərkibi dəyişikliklərdən sonra adi su əldə etmək olar. Yerdə elə ekstremal ərazilərdə mikroloji həyata rast gəlinir ki, hansı ki, orada canlının olması bir çox düşünülməzdi. Ola bilməzmi ki, Marsda da belə mikroloji həyat olsun? Bütün bunlar Marsa olan diqqəti daha da artırır. Amma insan Marsa getsə, bir həftədən sonra səbirsizliklə yerə qayıdacaq günü gözləyəcək. Təhlükələr, çətinliklər və cansız quru səhra, roverlərin düşünmə və anlama qabiliyyəti yoxdur. Onlar rahatlıqla, illərlə Mars səthində qala bilirlər. Amma insanın duyğuları Marsda tab gətirə bilərmi? Yəqin ki, yox. Ona görə də öz doğma evimizi qorumalıyıq, planetimizi qorumalıyıq. Onu məhv etməməliyik. Onu sevək ki, o da bizi qoynunda sevə-sevə saxlasın. Bir videomuzun daha sonuna gəldik dostlar. Kanala abunə olmağı, videonu bəyənməyi və dostlarınızla paylaşmağı unutmayın. Növbəti videolarımızda görüşmək üzrə. Sağ olun.